Psixologiyanın Tədqiqat İnstitutunda qeyri-rəsmi dostluq münasibətləri çərçivəsində səfərdəyəm və mənim planın sədri Elnur Müstəmovla çox yaxın əlaqələrimiz hər zaman olubdur. Psixologiyanın Tədqiqat İnstitutu Azərbaycanda psixologiya inkişafında praktik baxımından, praktik psixologiya inkişafında çox böyük xidmətləri olan bir institutdur. Maddi texniki bazası ilə institutun tanış olduq. Hörmətli Elnur müəllim bizi tanış etdi və çox məmnun oldum və çox sevindim ki, Azərbaycanda qısa bir müddət ərzində praktik psixologiya sahəsində bu qədər uğurlu bir yol artıq keçilibdir. Və bu da bir daha, belə deyək, əminliklə bunu deməyə əsas verir ki, çox yaxın gələcəkdə, qısa bir müddətdə də psixologiyanın bütün praktik istiqamətdə sahələri və ciddi tədqiqatların aparılması istiqamətində çox uğurlu nailiyyətlərə belə deyə, imza atılacaqdır. Və hörmətli dostum, təbrik edirəm çox. Sizi uğurlarınız münasibətilə və bugün bizi burada xoş qarşıladığınız üçün, münasibətiniz üçün. Çox təşəkkür. Və ümid edirəm ki, bizim bu səmimi dostluğumuz, yoldaşlığımız yaxın gələcəkdə daha ciddi iş sahəsində də münasibətlərimizin yaranmasına var idi, amma daha da belə deyə, irəliləməsinə öz təsirini, töhfəsini verəcəkdir. Mən təşəkkür edirəm, çox sağ olun. İndi bugün qeyri-rəsmi səfər idi. Sağ olun, dəvəti də qəbul elədiniz. Və bu il mən onu deyim ki, bizim iki tədqiqat işimiz qardaş Türkiyədə konfransda, beynəlxalq konfransda təqdim olundu. İki tədqiqat işimiz institutda təqdim olunub. Yəni, ildə 5 tədqiqatımız olub. İndi bir tədqiqat işi xaricdə çapa gedəcək və eyni zamanda, inşallah ki, bayaq sizi tanış elədim, biz sentyabr-oktyabr ayında elmi tədqiqat laboratoriyasını işə salarıq. Artıq cihazlarımız var, tədqiqat işləri gedir, kitab çapları var. Təzə bir kitabımızdır, inşallah ki, bu yaxınlarda çapdan çıxmalıdır. Metodik vəsaitlər və eyni zamanda yəni, bu istiqamətdə işlər aparılır. İnşallah Naxçıvan Müəllimlər İnstitutu ilə də sıx əməkdaşlıqlarımız olacaq. Bizə də çox xoş oldu ki, gəldiniz, tanış olduz bir daha. İnşallah ki, irəlidə əməkdaşlığımız daha geniş müstəvidə davam edər. Dostluq münasibəti var. İnşallah çalışarıq ki, bunlar psixologiya, psixologlar üçün faydalı olsun. İnşallah. Bilirsiniz, elmi, akademik səviyyədə təbii ki, Azərbaycanda uzun illər bir təcrübə mövcuddur. Praktik istiqamətdə bunun ciddi bir koordinasiyasına ehtiyac var, var idi belə deyək və artıq Psixologiya Elmi Tədqiqat İnstitutu mən düşünürəm ki, bunu üstələnibdir, öz öhdəsində götürübdür və çox uğurla da sizin sədrliyiniz və rəhbərliyiniz altında bu məsələlər davam edir və inşallah biz də çalışacağıq ki, bu istiqamətdə əməkdaşlığımız olsun, i̇nşallah. Davam eləsin. Bir-birimizə təcrübə mübadiləsi baxımından dəstək olaq, kömək olaq, bölüşək, paylaşaq. Çünki istər elm, istər praktika bu paylaşdıqca mən düşünürəm ki, daha əhəmiyyətlidir, daha uğurludur. Bir daha təbrik edirəm. Çox sağ olun, təşəkkür. Xoş oldu mənə bugün burada olmaq və sizlərlə birlikdə olmaq. Çox təşəkkür edirik, sağ olasınız siz.